Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova jurnalistlərə açıqlamasında qeyd edib ki, brakonyerliyin qarşısını almaq məqsədi ilə Ekologiya və Təbii Sərvətlər və Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən Respublikanın daxili su hövzələrində, Kür və Araz çaylarında son aylar keçirilən birgə reydlər zamanı brakonyerlərdən qadağan olunan ov alətləri və müxtəlif növ balıqlar götürülüb. Qanun pozucuları barəsində 8607 manat məbləğində cərimə tətbiq olunub, 4 iş üzrə hüquq mühafizə orqanlarının cinayət işi açılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyi rəsmisi təəssüflə bildirib ki, qadağan olunan ov alətlərindən olan sintetik tordan, qarmaq batırma alətindən, elektrik aparatından, kimyəvi və partlayıcı maddələrdən istifadə etməklə qəddarcasına balıq ovuna hələ də rast gəlinir. Bir daha balıq ovu ilə məşğul olan şəxslərə bildiririk ki, qadağan olunan ov alətlərindən istifadəyə son qoysunlar, brakonyerlikdən çəkinsinlər. Ümid edirik ki, brakonyerlər görülən inzibati cəza tədbirlərindən təbiətsevərlərin konstruktiv mövqedə dayanan sağlam düşüncəli ictimaiyyət nümayəndələrinin qınağından nəticə çıxaracaqlar. Ekologiya və Təbii Sərvətlər Nazirliyi vətəndaşlardan ictimaiyyət nümayəndələrindən xahiş edir ki, brakonyerlik halları ilə rastlaşdıqda dərhal nazirliyin 168 nömrəli qaynar xəttinə məlumat versinlər.